İşğaldan azad edilmiş ərazilərin mina və digər partlayıcı vasitələrdən təmizlənməsi, erməni hərbi birləşmələrinin geri çəkilərkən atdıqları silah-sursatın yığılması üçün daxili işlər orqanlarının əməkdaşları tərəfindən intensiv tədbirlər yerinə yetirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə Regional qrupundan verilən məlumata görə, Füzuli rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində bugünlərdə keçirdikləri növbəti nəzarət profilaktiki tədbirlər nəticəsində tərk edilmiş hərbi mövqelerden müxtəlif silah-sursat aşkar ediblər. Aşkar edilən 27 avtomat, 7 pulemyot, 1 qumbara atan, 3 qumbara, 4 avtomat sandığı, 11 mərmi, 95 iri çaplı patron adiyyatı üzrə təhvil verilib.